أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل العقدة من لساني يفقه قولي أما بعد بجن إن شاء الله إمام نورة بن انقرخ حدث عن أبي هريرة رضي الله عنه أن رسول الله صلى الله عليه وسلم قال من كان يؤمن بالله واليوم الآخر فليقل خيرا أو ليصمت ومن كان يؤمن بالله واليوم الآخر فليكرم جاره ومن كان يؤمن بالله واليوم الآخر فليكرم ضيفه رواه البخاري ومسلم أبو هريرة رضي الله عنه رواه ليرشي صلى الله عليه وسلم بلديب كم الله ذا آخرت جنة إيمان جهترجسة كم الله ذا آخرت جنة إنانرسة يا خير يا Və kim Allah'a və axirət gününə iman gətirirsə, qonşusuna yaxşılıq eləsin. Və kim Allah'a və axirət gününə iman gətirirsə, qonağına yaxşılıq eləsin. Və hədisi də İmam Buxari və Müslim öz səhih kitablarında rivayet edir. Başqa bir rivayətdə də İmam Müslimdə keçən rivayətdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Mən kə ana yu'minu billahi vəl-yevmil-axiri fələ yuzi jareh". Kim Allah'a və axirət gününə iman gətirirsə, konuşusuna əziyyət verməsin. Ha hə, burada Peyğəmbər sallallahu əleyhi və səllamin demək ki, kim Allah'a və axirət gününə iman gətirirsə, bu onu göstərir ki, əməl qəlbə bağlı olan bir əməldir. Yəni əməl qəlbə bağlı olan bir əməldir. Yəni insan qəlbində həqiqətən də Allah'a və axirət gününə iman gətirirsə, o həqiqətən də bu yaxşılıqları eləyəcək. Sərf Allah rızası üçün. Yəni insanın qəlbində Allah'a iman, axirətə iman nə qədər güclüdə olarsa, Onun əməlləri də o qədər islah olar. Yəni həqiqətən də bizim ehtiyacımız var. İmanımızı qaldıracaq dərslərə qulaq asmağa, axirət mövzusunda dərslərə qulaq asmağa, cəhənnəm, cənnət barəsində, ölüm barəsində. Çünki bu dərslər insanın imanını qaldırır. Və insanın gəlbində Allah və axirətə iman, sevginə qədər çox olursa, əməlləri də o qədər çox islah olur. Məsələn, insan fikirləşəndə ki, mən bu əməli sırf Allah rəzası üçün edirəm, Sabah öləndə qiyamət günü Allahı görmək mənə nəsib olsun. Cənnətdə mənə Allahı görmək nəsib olsun. Cənnətin üç təbəqəsində gedim. Qəbirdə əzab görməyim. Öləndə gözəl sonluqla ölüm və s. İnsan bu fikirlərlə yaşadığıca insanın əməlləri islah olur. İnsanın qəlbi islah olur. Həmçinin insan fikirləşir ki, mən həqiqət qiyamət gününü Allah Subhanahu taala huzurunda duracağam. Elə điyim yaxşı şeylərə görə mənə savab veriləcək və elə điyim pis şeylərə görə də mənə cəza veriləcək. Yəni bu sırf İnsanın səmimi, qəlbdən gələn bir şeydir. Etiqadına bağlı olan bir şeydir. Ya insanın qəlbində olan bir şeydir. Hə bu da çox əhəmiyyətlidir, çünki insanın qəlbində nə varsa, ölümdən qabaq dilinə o gəlir. İnsan həyatı boyu qəlbində nə daşıyıbsa, özünü nəyə öyrəşdiribsə, qəlbinə nəyə öyrəşdiribsə, ölümdən qabaq da dilinə o gəlir. Yəni nə qədər eşidir ispanla ölüm ayağında kiməsə də elir ki, la ilaha illallah deyə bilmir, məhn oxuyur. Danışa bilər amma la ilaha illallah dey bilmirsə, cəlbində onu gəzdirməyib. Axirətə, axirət üçün yaşamayıb. Və elə insanlar da var ki, heç onlara demədən, xatırlatmadan onlar bunu rahatlıqla deyirlər. Yəni insan qəlbində nəyi daşıyırsa, bu çox əhəmilidir. <coughs> Həncin Peygəmbər sallallahu əleyhi və səlləm nə derdi? Kim Allah və axirət gününə inanırsa, yaxşı xeyir danışsın ya da sussun. Əvval təlildir ki, möminin xeyir danışmağı onun susmağından daha əfzəldir. Yəni insanın xeyir danışmağı susmaqdan daha əfzəldir. Yox, əgər xeyir danışmırsansə, o zaman susmağın daha əfzəldir. Allahutaala Nisa surəsində buyurur ki, onların gizli söhbətinin çoxunda xeyir yoxdur. Sədəqə verməyi və yaxşılıq etməyi, yaxud da insanlar arasında sülh yaratmağı əmr edən şəxsin söhbəti isə istisnadır. Yəni bir çox sadəqa verməyi əmr edir və hətta yaxşılıq etməyi əmr edir və hətta insanlar arasında sülh yaratmağı əmr edir. Bu insanın danışığı xeyirdir. Bundan əlaqə danışıqların çoxunda bir xeyir yoxdur. Susmaq daha əfsəldir. <coughs> İmam Şafiyyə rahmehullah bu hadisin şərhində deyir ki, adam danışmazdan əvvəl fikirləşməlidir. Əgər o danışacağı sözün ona zərər verməyəcəyini təxmin etsə, qoy danışsın. Yox əgər Tanışacağı sözün ona zərər verəcəyini guman eləyirsə, o zaman susun. Və susmaq deyildikdə dili yaramaz sözlərdən, pis sözlərdən qormaq kəstə olunur. Hədislərin birində Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim susarsa, nicat tapar. Və başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim iki çıçan arasıdakını və iki budu arasındakını qoruyacağına mənə zəmanət verirsə, onun cənnətə girəcəyinə zəmanət verirəm. Muazibin Cebel Rədiyallahu anhu deyir ki, peyğəmbər sallallahu əleyhi və səlləm dilini göstərib mənə dedi ki, bunu qoru. Və mən də dedim ki, ey Allahın elçisi, məcər insanlar danışdıqları sözlərə görə cəzalandırılacaqlar? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, vay olsun sənin halına ey Muaz, məcər insanlar məhz danışdıqları sözlərinə görə üz üstə cəhənnəmə sürüklənməyəcəklərmi? Və başqa bir hədisdə peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir ki, qul bir kəlmə deyər və onun fərqinə varmaz o kəlmə ilə Allahın qəzəbinə tuş gələr və 70 il cəhənnəmə girər. Və həqiqətən də qul başqa bir kəlmə deyər və o kəlmə ilə də Allahın razılığını qazanar və 70 il, və, və cənnətə girər. Yəni həqiqətən çox əhəmiyyətlidir nə danışdığımız. Həmçinin <coughs> başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, hər səhər adam övladı yuxudan oyandığı zaman onun bütün əzaları dili qınayır, deyir ki, Bizə olan münasibətində Allahdan qorx, çünki biz səndən asılıyıq. Sən düz olsan, biz də düzələrik. Yox, əgər sən büdrəsən, biz də büdrəyərik. Və Umar radillahu anhu deyir ki, kim çox tanışarsa, onun xətaları çox olar. Və kimin də xətaları çox olarsa, onun cəhənnəmə düşməsi ehtimalı çox olar. Və hədisin ikinci hissəsində və ya da hədisin davamında Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Kim Allah'a və axirət gününə iman gətirirsə, qonşusuna yaxşılıq etsin. Və İmam Müslimin rəvayətində isə qonşusuna əziyyət verməsin deyilir. Mətlə bu iki hədisdən də başa düşürük ki, ümumən qonşu haqqları iki şeydə cəm olur. Qonşuya yaxşılıq etmək, bir də ona əziyyət verməmək. Yaxşılıq etmək, yəni bütün yaxşılıqları özündə birləşdirir və həmçində qonşuya heç bir pislik eləmirsən. Qonşu haqqı barəsində əslində çox hədislər gəlib. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Cəbrailə (s.ə.v.) mənə qonşu haqqında o qədər tövsiyə elə elədi ki, hətta qonşuya mirasdan pay düşəcəyini cuman elədim. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bir hədisdə də deyir ki, "Vallahi mömin deyil, vallahi mömin deyil, vallahi mömin deyil." Sahabələr deyərək, ki, "Kim yarov Rasulullah, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, qonşusu şərindən əmin olmayan kəs" Rəsul Peyğəmbər sallallahu əleyhi və səlləm başqa bir riwayatda deyir ki, qonşusuz şəhrindən əmin olmadığı kimsə cənnətə girməz. Qonşuya əziyyət vermək həqiqətən də böyük günahlardan sayılır. Bir gün səhabələr Peyğəmbər sallallahu əleyhi və səlləmə deyirlər ki, ya Rasulullah filan qadın gecə namazı qılar, gecələri namaz qılar, gündüzləri oruç tutur, çoxlu sədaqə verir. Ancaq dili ilə qonş, qonşularına əziyyət verir və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, onda xeyir yoxdur və o cəhənnəm əhlidir. Başqa bir qadın haqqında soruşurlar ki, ya Rasulullah həmin qadın yalnız vacib namazları qılar və yağsız pendirdən sədaqə verir, ancaq heç kimə əziyyət vermir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, o da cənnət əhlidir. Yəni qonşu haqqı təkcə müsəlmana aid deyil. Qeyri müsəlmana da aiddir. Kafirə də aiddir. Yəni sənin qonşun kafirdisə, onun da sənin üzərində qonşu hüquqları var. Yəni qonşu haqqlarına görə insanlar 3 qismə bölünürlər. Üzlü, birinci qismim həm səndə qohumundur, həm qonşundur, həm də müsəlmandır. Bu adamın səndə 3 haqqı var. Həm qohumluq haqqı var, həm qonşuluq haqqı var, həm də İslam haqqı var. 2-ci qism müsəlmandır, qonşundur, amma qohun deyil. Bunun səndə 2 haqqı var. Qonşuluq haqqı və də İslam haqqı. 3-cü qismdə qonşu müsəlman deyil, kafirdir və bunu da sənin sən üzərində bir haqqı var. O da qonşuluq haqqıdır. Və sən də ona yaxşılıq eləyirsən və ona pislik eləmirsən hətta qonşu kafir olsa belə. Bir dəfə Abdullah ibn Amr radhiyallahu anhu qoyun kəsir və xidmətçisinə deyir ki, bu qoyunu qonşuya da ver. Ona deyirlər ki, qonşu yəhudidir. Allah səni islah etsin. Ona da verəy. Abdullah ibn Amr deyir ki, bəli, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Cəbrayilə salam mənə qonşu haqqında o qədər vəsiyət e, nəsihət elədi ki, biz elə bildik ki, qonşuya mirasdan belə pay düşür. Qadi ibn Əyyad rahmeullah deyir ki, İslam ayinlərini yerinə yetirən hər kəs qonşusuna və qonağına yaxşılıq eləməli. Qonşusunun haqqlarını ödəmək, onun hüquqlarını qorumaq müsəlmanın borcudur. Və bu xüsusda Allah Sübhana Taala Nisa surəsində buyurur ki: "Allaha ibadət edin və ona heç bir şeyi şərik qoşmayın. Valideynlərə, qohum əqrabaya, yetimlərə, kasıblara, yaxın və uzaq qonum qonşuya, yol yoldaşına, müsəfirə və sahib olduğunuz kölə və kənizlərə yaxşılıq edin." Həqiqətən Allah lo lovğalıq edənləri və özünü öyənləri sevmir. Və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir ki, kim Allah'a və axirət gününə iman gətirirsə, qonağına yaxşı baxsın. Və başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim Allah'a və axirət gününə iman gətirirsə, qonağının bəxşişini versin. Sahabələr soruşur ki, ya Rasulullah, bəxşiş nədir? Yəni qonağın bəxşişi nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bir gecə və bir gündüz. Yəni bir gecə və bir gündüz qonağı saxlamaq bu vacibdir. 3 gün saxlamaq müstəhəbdir və bundan çox saxlamaq da ev sahibi üçün sədaqə sayılır. Və qonaq pərvərərliyi olmaq da yəni peyğəmbərlərin əməllərindəndir. Həmsənin İslamda bəyənilən əməllərdəndir. Peyğəmbər sallallahu əleyhi və səlləmə insan özünü gücü çatmadığı şeylə yükləməməli qonağa görə. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, heç kəs imkanı çatmadığı bir şeylə qonağına ehtiram göstərməyi ehtiram göstərməyi öz öhdəsində götürməsin. Yəni güdün çatmayan bir şeylə özünü yükləmə. Həmçinin qonaq da bunu başa düşməlidir. Yəni vaxtda qonaq gədəndə də insan bunu başa düşməlidir ki, yəni evliyəsini daşıya, daşıya bilməyəcəyi bir şeylə yükləməsin. Və rəvayət edilir ki, Şəqiq rəziyallahu anh deyir ki, bir dəfə mən dostumla birgə Salman al-Farisin evinə getdim, rəziyallahu anh. Deyir ki, Salman rəziyallahu səfrəyə duz, bir də çörək qoyur. Və deyir ki, əgər Peyğəmbər sallallahu əleyhi və səlləm gücümüz yetməyən bir işi öhtləməyə götürməyi bizə qadağan etmiş olmasaydı, mən sizə daha çox ehtiram göstərərdim. Onda dostum ona deyir ki, duzun içində kəkötü də olsa yaxşı olardı. Və Salman radhiyallahu anhu öz camını baqqala girov qoyur və kəkötü alır. Və kəkötünü yatırır, qonaq yəndən sonra deyir ki, bizə bəxş etdiyi ruzi ilə bir biz ransalın Allah həmd olsun. Onda Salman radhiyallahu anhu deyir ki, Əgər sənə verilmiş rəzəqanə olsaydın, mənim canım baqqalda girov qalmazdı. Yəni insan da qonaq getdiyi yerdə evliyəsini yükləməməli. Və həmçinin möminlərin peyğəmbərlərin yoludur buna ehtiram göstərmək. Zariyət surəsində Allah Subhanahu taala İbrahim Əleyhissalam barəsində buyurur, deyir ki, "İbrahimin möhtəram qonaqlarının əhvalatı sənə gəlib çatdımı? Onlar onun yanına daxil olub, sənə salam olsun dedilər. İbrahim Əleyhissalam da sizə də salam olsun." Siz yad adamlara oxşuyursunuz dedi. O təşviş içində ailəsinin yanına getdi və kök bir buzov qızardıb gətirdi. Onu qabaqlarına qoyub yemək yeməyəcəksinizmi dedi. Yəni Sübanla İbrahimə əleyhissaləmə gələn qonaqlara yəni salam verir, sonra buzov kəsib gətirir. Və həmin sənin peyğəmbər sallallahu əleyhi və səlləm, yəni peyğəmbərlik verilməzdən qabaq belə qonaq pərvər oldu. Biz ki Hira mağarasında peyğəmbərlə vəh gələndə, görmürsən gəlir Evə, və Xadijə rəziyallahu anha həyət danışır başa gələnləri və Xədicə rəziyallahu anha nə deyir Peyğəmbər sallallahu alayhi və səlləm deyir ki, vallahi ki Allah səni heç vaxt rüsvay etməz. Çünki sən qohumluq əlaqələrini möhkəm saxlayırsan, zəiflərin yükünü daşıyırsan, yoxsula pay verirsən, qonağa ehtiram göstərirsən və haq yolunda insanlara yardım edirsən. Və həmin Yusif alayhis salam qardaşlarının ərzaqlarını hazırlayanda deyir ki, ata bir qardaşınızı yanıma gətirin. Məcər görmürsünüzmü ki, mən ölsüyə tam riayət edirəm və mən qonaq pərvərlərin ən yaxşısıyam. Və rəvayət olunur ki, bir dəfə Laqit ibn Sabira rəziyallahu anhu deyir ki, mən Muntafiq qəbələsinin nümayəndələri ilə bir yerdə peyğəmbər sallallahu əleyhi və səlləmənin evinə getdim. Peyğəmbər sallallahu əleyhi və səlləm evdə yox idi. Deyir, bizi Ayşə rədiyallahu anha qarşıladı və bizə xidmət elədilər. Və sonra xurma gətirirlər yeməyə. Və peyğəmbər sallallahu əleyhi və səlləm gələndə Bizdən soruşdu ki, sizə yemək verdilər. Bizə dedik ki, bəli, ya Rasulullah. Və sonra Peyğəmbər sallallahu əleyhi və səllamin çobanı qoyunlarını, qoyunları gətirir. Və Peyğəmbər sallallahu əleyhi və səllam soruşucu çına gətirmisən? Çobandan soruşur. O da deyir ki, dişi quzu balası. Və onda Peyğəmbər sallallahu əleyhi və səllam deyir ki, elə isə o quzunun yerinə bizə bir qoyun kəs. Və sonra Peyğəmbər sallallahu əleyhi və səllam qonaqlarına deyir ki, elə günuman etməyin ki, qoyunu sizə görə kəsərəm. Bu mənim adətimdir ki, Qoyunlarımın sayı 100 olanda birini kəsirəm. Peyğəmbər sallam qonaqlara deyir ki, qoyunlarımın sayı 100 olanda birini kəsirəm. Yəni, ki, birini kəsirəm. On, yəni onun əvəzinə bir quz kəsirəm hər dəfə bir quzu doğulanda. Peyğəmbər sallam qonağa bunu demək də, yəni böyük bir əxlaq var idi. Yəni Peyğəmbər sallam ona deyir, deyil bunu. Həmçinin bu Peyğəmbər sallamın adəti idi, həm də ki qonaq sıxılmasın ki, yəni Peyğəmbər sallama əziyyət verir qoyunu kəsdirməklə. Yəni, Peygəmbər qonaqlara belə deyir ki, yəni onlar özlərini rahat hiss etləsinlər, sıxılmasınlar. Yəni sallallahu alayhi və sallam. Və həmsənin Peyğəmbər sallallahu səhabələrindən Əbu Bəkr rəziyallahu anhu, yəni müşriklərin təzyiqlərindən yorulub yəni, çıxıb getmək istəyəndə İbn Dəqin onu öz himayəsi altına alır və Qureyşlərinin zadıcanlarına deyir ki, Əbu Bəkr kimi bir adam nə öz şəhərini tərk etməlidir. Nə də buradan qovulmamalıdır. Yoxsa siz imkansızlara yardım göstərən, qohumları ilə əlaqə saxlayan, zəiflərinə ağır yüklərini daşımaqda kömək edən, insanlara qonaq pərvərərlik göstərən və onları, onlara taleyin müsibətlərindən çıxmağa kömək edən bir insanı mı qovursunuz? Məsələn Umar radiyallahu əbu Hurayra radiyallahu yə deyir ki, deyir ki, vallahi deyir səni evimə dəvət edib, yemək içməyə qonaq etməyim mənim üçün deyir qırmızı dəvələrdən daha sevimlidir. Məsubbaha O maradan Əbu Hureyradə deyir ki, "Sən deyirəm mənim evimə dəvət eləyib, sənə yemək içmək verməyim mənim üçündir, qırmızı dəvə sürülərindən daha xeyirlidir." Həmçinin Əli rəziyallahu anhu evinə qonaq gələndə onların gəlişinə sevinərdi və qonağın xidmətində durardı və evinə qonaq gəlməyəndə kədərlənərdi. Həmçinin rəvayət olunur ki, Əli rəziyallahu anhu bir dəfə 7 gün evinə qonaq gəlmir və O da kədərlənib deyir ki, bir həftədir evimə qonaq gəlmir. Qorxuram ki, Allah məni bu xeyirxah işi görməkdən uzaq tutsun. Həmçinin Əl-Əzradiyə Allahun onun qardaşı Cəfər radiyallahu anhu ona Əbu'l-Məsakin deyirdilər. Yəni miskinlərin atası. Çünki o suffa əhlinin tez-tez evinə dəvət eləyirdi və onlara yemək verirdi. Hətta Abu Hurayra radiyallahu deyir ki, hətta də onun evində bir şey olmayan da yeməyə dibində azcığ bal qalmış saxsı qabı bizə gətirirdi və biz də barmağımızla onun dibini yalıyırdı. Ən səhv ola. Sonra Abu Hurayra rəziyallahu anhu rivayet edir ki, bir nəfər peyğəmbər sallallahu əleyhi və səlləm yanına qonaq gəlir. Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabelərindən birini yemək içmək gətirmək üçün öz öz evlərinin yanına göndərir. Ancaq peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, evdə süddən sudan başqa heç nə yoxdur. Sonra peyğəmbər sallallahu əleyhi və səlləmin sahabelərinə deyir ki, kim mənim qonağımı qonaq saxlayar? Ənsardan olan bir nəfər deyir ki, mən yarəsullah o həmin qonağı öz evinə aparır və zövzcəsinə deyir ki, peyğəmbər sallallahu əleyhi və səlləmin qonağına layiqincə hörmət elə. Və zövzcəsi də ona deyir ki, evdə uşaqların baş yeməyindən başqa heç bir yemək yoxdur. Və səhabə deyir ki, zövzcəsinə: "Gəl sən yeməyi hazırlara. Uşaqlar yemək istəsələr, onları yatızdır." Və zövzcəsi də dediyi kimi eləyir. Yeməyi hazırlayır, sonra uşaqları yatızdırır. Sonra çırağı yandırır. Sonra da ayağa qalxır. Guya indi səhabət çırağı düzəldirmiş kimi eləyir, çırağı söndürür. Sonra elə aparır ki, guya özünə elə aparır ki, guya bu da əlini atıb yeməkdən yer, amma halbuki yemir. Yəni yeməyi eləcə qonaq xeyir və sonra səhər özlərdə acı yatırlar, səhabədə zövzəsi də. Sonra səhər gün peyğəmbər sallallə səmi yanına gəlirlər və peyğəmbər sallallə onlara deyir ki, Allahu smantala sizin dünənki əməlinizə güldü. Əs-Sura da Həşr surəsində bu ayə nazil olur ki: Mühacirlərdən əvvəl Mədinədə yurd salmış, sonra da iman gətirmiş kimsələr öz yanlarına hicrət edənləri sevir, onlara verdiklərininə görə qəlblərində peşmançılıq hiss etdirmirlər. Həmçinin hətta özləri ehtiyat içində olsalar belə onları özlərindən üstün tuturlar. Nəfsinin tamahından qorunan kimsələr nizat tapanlardır. Allah məntaq bizi eşitib faydalananlardan eləsin, bizim də aməllərimizi silahləsin. وصلى الله على نبينا محمد